Dünyanı cəngini alan koronavirus pandemiyası ilə hər birimiz mübarizə aparırıq. Amma bu mübarizədə ən əsas məsələ ehtiyac yaramadıqda çölə çıxmamaqdır. Hər gün mediada, sosial şəbəkələrdə əhaliyə evdə qalmaları üçün çağırışlar edilir. Gənclər və İdman Nazirliyi İdman TV ilə birgə Evdə Qal, İdmansız Qalma layihəsinə start verib. Koronavirus səbəbiylə evdə qalsaq da bu idman etməyimizə maniyə deyil. Elə bugündən etibarən İdman Televiziyasında başlayan layihə də idman sevənlərin bələdçisi olacaq. Evdə qal, idmansız qalma verilişi vasitəsilə tanınmış idmançılar canlı bağlantı ilə evdən müxtəlif idman nümunələri nümayiş etdirirlər. Layihənin ilk qonağı isə Olimpiya və Dünya Çempionu Fərid Mansurov oldu. Oturduq, qalxanda bunu. Oturduq, qalxanda bunu. 20 saniyədə belə davam edirik. Belə düşünüldü ki, idmançılarımız, olimpiya çempionlarımız, dünya və Avropa çempionlarımız evdən Skype vasitəsilə müxtəlif idman hərəkətlərini nümayiş etdirməklə həm insanları marifləndirsinlər və eyni zamanda əhalidə idmana olan sevgini, idmana olan marağı da artırsınlar. Hələlik nəzərdə tutulub ki, həftənin 3-cü, 4-cü və 5-ci günləridir və səhər saat 11-də canlı bağlantı vasitəsilə idmançılarımız evdən birbaşa İdman TV vasitəsilə qoşulurlar. Növbəti günlərdə Elnur Məmmədli, Toğrul Əskərov və digər Olimpiya, Dünya və Avropa çempionları layihəyə qoşulacaqlar. Əsas məqsəd idmana marağı artırmaq, vətəndaşların evdə qaldıqları müddətdə onların idmandan, sağlam həyat tərzindən uzaq düşməmələridir. Siz də öz növbənizdə layihəyə qoşularaq koronavirusa gümrah və yüksək əhval ruhiyyə ilə qalib gəlməyimizə öz töhfənizi verə bilərsiniz. Əntiqə Fərəcova, xəbərlər. Dünya üzrə.